İkinci mövzu, təhrifu bin nəqisə, demək naqis, yəni yarımsıq. Yəni Quran-ı Kərimdə azalma olub, hərf azalıb, çoxalıb, hərf azalıb, hərəkə azalıb, kəlmə azalıb, kəlmələr azalıb. Ümumiyyətlə azalma məsələsi var Quranda. Deyir çoxalma yoxdur. Deyir mənəvi təhrif var. Gəl üçüncüsünə. Görəsən, Quran-ı Kərimdə azalıb kəlmə, kəlmələr, ayələr, hətta nöqtə belə. Çünki nöqtənin özü azalması və ya çoxalması dəyişir mənanı. Yəni Qurandan hansısa bir sözün, cümlənin, ayənin və ya surənin çıxarılması təhrif mövzusu əsas bəhsidir. Əsas bəhslərdən biridir bu. Çünki bəhs edir ki, məsələn, oxuyacaq burada Ömər 2-ci xəlifə deyir Quran-ı Kərimdə ayə vardı, adı rəcm, yəni daşqalaq ayəsi. O çıxıb, Quran-ı Kərim yoxdur. Əvvələ var idi, sonradan bu çıxıb. Bunun kimdir? 2-ci xəlifə. Kim? Xəlifə. Xəlifənin dediyi sözə bax. Yəni ki, Quran-ı Kərimdə azalma var. Əgər Quran-ı Kərimdə azalma bu məsələsini deyirsə, əvvəl orta sübut qoysun. Niyə deyirlər? Çünki savadsızlıq da. Hədisdə var, Ləvlə aleyyü ləhələkəl Ömər. Əgər Əli olmasaydı, 70-dən çox ilə bunu Ömər deyib. Ömər məhv olardı. Fətvalarında öz xəlifəliyi, 10 illik xəlifəliyi dövründə nə qədər səhv eləyib, İmam bunu səhvini cəb ki, elə deyil, belədir. Bu nə fətva verirsən? Baxmayaraq ki, bəzi, demirlər hamısı, bəzi əhl-i sünnə, yəni əhl-i sünnənin təriqətləri çoxdur, amma hamısı yox. Bəzisi deyirlər ki, və həmçinin şiə təriqətlərini salır əxbarilər. Əxbarı indi də var da, əxbarı müşrid də var, əxbarı ruhani də var. Bu baba danışmışdım mən, qısa deyim. Hər hansı bir məsələlərin ələ gətirilməsi üçün mənbələr var. Kitab, sünnə, icma, əql. Usulü, məsələn biz gedirik usulü də. Usul alimlər kitab, sünnə, icma, əqli. 4 dənəni mənbə bilirlər. Əxbarı qardaşlarımız, bunlar şiədirlər ha, sünnə şiədirlər. Müşrid də var əxbarı. Yəni, bu dənə bir stildir bu. Deyirlər ki, 2 dənə yoldur. Quran, sünnə, icma ilə qəbul etmirlər. Niyə oxumuşuq biz bəzən bunu? Çox qısa oxumuşuq. Əhkam bizə dərsliyi var, əhkam müəllimliyi dərsliyi. Bu da var. Kimisi baxsın, öyrənsin, olsa əhkam müəllimliyi imtahan verə bilər. Yəni, sizə o şans var demişəm sizə. O danışmışam. Bunlar sizə hədislər qəbul eləmirlər, ağlı qəti qəbul eləmirlər, ancaq zahiri qəbul edirlər, nə və s. Deyir, məsələn, şiələr deyən ki, şiələr Quran-ı Kərimdə azalmanı qəbul edirlər və oxuyacaq bundan sonra hətta şiə alimin kitabı göstərirlər. Fəslul Xitab kitabı. Oxuyacaq onu ki, gəlin dəstərimizdə. Şiədir, bəli. Alimdir, bəli. Deyir ki, Quran-ı Kərim azalıb. Deyir ki, bu əxbara qoluna aiddir. Deyir, axı şiədir. Bunun istinbat bidir. Hökmləri ələ gətirməlik yolu fərqlidir. O görə bu, gedib uçurma. Axı Quran deyir, Quran-ı Kərim deyir ki, mən Quran təhrif olmamışam. Bu bir dənə alim gəlib deyirsə, Quran-ı Kərimin qarşısında ayənin əleyhinə bir söz deyirsə, bu qəbul olmayacaq ki, bu. Nə olsun deyir. Bir dənə şiələrin bir təriqəti. Təriqət demək, istinbat baxımından, yəni ki, şəri hökmləri əldə etməyin stilləri, üsulları baxımından 2 qola bölünürlər. Usulilər və əxbarilər. Deyirsə, bu əxbarı qardaşlarımız Quranda bu növ təhrifin baş verdiyini qəbul edirlər. Hansı növün? Deyirlər ki, Quran-ı Kərimdə azalma olub. Amma Cəfərlər kimlərdir? 12 imamısı biz şiələr. Şiə var 4-ün qəbulü imamın. Şiə var imamın 6-sını qəbulü. Şiə var ki, əxbarıdır. Şiə 12 imamı qəbul edir ha. Bu əxbarı 12 imamı qəbul edir etiqadı baxımından. Amma bu stil baxımından ki, hökmləri əldə etməli baxımından bizdən fərqləri var. Kitab sünnə qəbul edirlər, icma ilə qəbul etmirlər. Niyə? Onun bəhsi var. Deyirlər ki, Quran-ı Kərimdə azalma olub, əxbarı deyil, usul demirlər. Bu da bir əslində yaxşı şey deyil. Məsələn, bizim içərimizdə basan ki, biz deyək dərdimizi, bizim içimizdə o fikirlər varsa, nə ilə yəni? Biz kimlə bəhs eləyək? O gəlib səhədir ki, sən özünkü Quran-ı Kərim tərifini qəbul edir, 12 hamısı sənin şiən. Biz danışmır şəxsiyyətdən. Din
ölçülmüş şəxsiyyətlərlə. Şəxsiyyətlər dinin haqq olmasına, dinin necə olmasına meyar deyil. Meyar qanun və Quran-Kərim özüdür. Quran nədir bu arada? Şəxs deyir dəndir. Ona işimiz yox. Nasıl şəhid? Allah qəbul etsin. Amma Quran nədir bu arada? Ağlımız nədir? Çünki Quran-Kərim azalıbsa, onda müəyyən hökmlər yoxdur. Yəni çox azalıb ümumiyyətlə. İnsan düşür suala da, nə sual altında zehindəki bu necə olar? Bunu bəs Allah deyir ki, mən Quran-Kərimi qoruyanam və innə ləhu ləhafizun. Bəncə qorumayıb. Bəs onda bu nə fərq oldu Zəburdan, Tövratdan, İncildən? Bəs necə biz onları qınayırıq? Onların kitabın əsl mənbəyi saymırıq. Onlar bu da qınanmalıdır da. Bəs onda nədir din? Allah öz Quran deyir ki, Madə 3-cü ayədə din kamil oldu, nemətim tamamlandı, nə bilim İslam dilini sizin seçdim, sevdim filan və s. İndi bu nədir? Bu yarımçıqdır axı bu. Usta əladır, amma işi yarımçıq qoyub. Bu necə bir otağa girir axı bu filan işi qalıb, filan işi qalıb. İş tamam demək olmaz. Cəfər Şirəski təhrifin bu növünü də rədd edir. Bu növünü də. Necə ki, yuxarı təhrif etdiyi artırılmanı, azalmanı da qəbul eləmirik. Bu məsələ növbəti fəsildə danışacaq. Hələ ki, biz məlumatlar veririk. C bəndi. C nədir? Quran kəminə yeri dəyişib, dəyişilməyib. Quran kəminə yeri dəyişib, dəyişilməyib. Məsələn, Qul huvə Allahu əhəd. Qul Allahu huvə əhəd. Bəlkə əvvəl belə onun üçün olub. Və yaxud da Allah-u Səməd birinci ola bilər. Qul huvə əhəd ikinci. Yəni kəmlərin yeri dəyişib, ayın yeri dəyişib, yoxsa dəyişməyib. Gör cavab nədir? Əgər surələrin və ayələrin yerinin dəyişilməsi təhrifin bir növü hesab edilərsə, onda deməliyik ki, bu növ təhrif Quran-Kərimə baş vermişdir. Necə? Çünki Quran surələrinin hal-hazırki ardıcıllığı, yəni baxın, nuzul ardıcıllığında dəyişilib. Necə? Oxumuşuq axı. Birinci ələq gəlir Peyğəmbərə, ilk 5 ayəsi. İndi Quran-Kərim 96-cı surəmizdir. Fatihə gəlib 4-cü, 5-ci, Quran-Kərim 1-ci surəmiz. Madənin 3-cü ayəsi gəlib lap sonda dinin kamilliyi bəyan edim. Amma Quran-Kərim 5-ci surəmizdə 3-cü ayəsidir. Deyir, nuzul sırasında dəyişiklik olub Peyğəmbərimizin, oxumuşuq da biz Quran-Kərimin cəm olmasında oxumuşuq. Nəzarəti altında, bura qoy, ora qoy, belə olub. Amma başqa cəhət olmayıb.